İrəvan Futbol Klubunun rəhbərliyi və komanda üzvləri Ulu Öndər Heydər Əliyevin 1969-cu ildə Azərbaycana rəhbər təyin olunmasının ildönümü münasibəti ilə onun məzarını ziyarət ediblər. Ziyarətdə klubun idarə heyətinin sədri və klubun prezidenti Zahid Niyazəliyev, birinci vitse prezident Zülfüqar Kazımov, idarə heyətinin üzvləri Canbaxış Hüseynov, Alı Aliyev, Həsən Həsənov, Namiq Ramazanov, baş məşqçi Elbrus Məmmədov, idman direktoru Vüqar Nuruşov və İrəvan Futbol Klubunun mətbuat katibi Mübariz Süleymanlı iştirak ediblər. Ziyarətçilər Ulu Öndərin xatirəsini böyük ehtiramla yad edib, məzarı önünə gül dəstələri qoyublar. Komanda üzvləri görkəmli oftalmoloq, alim akademik Zərfə xanım Əliyevanın da xatirəsini anıb, məzarı üzərinə tərgüllər düzüblər. Daha sonra İrəvan Futbol Klubunun təmsilçiləri Şəhidlər Xiyabanını ziyarət ediblər. Klubun prezidenti Zahid Niyazəliyev Misiya TV-yə açıqlamasında Heydər Əliyev ölkəmizin keşməkeşli dövründə xalqımızı böyük fəlakətlərdən xilas etdiyini deyib. O qeyd edib ki, Azərbaycan xalqı Ulu Öndərin xidmətlərini heç vaxt unutmayacaq və onun xatirəsini daim uca tutacaq. Bugün İrəvan Futbol Klubunun Fəxri Xiyabana gəlib Ulu Öndəri ziyarət etməkdə bir borcumuz var ki, biz Ulu Öndərin ruhu qarşısında baş əydik və onun xeyir duasını aldıq. Və ondan sonra isə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş Azərbaycan şəhidlərini də Şəhidlər Xiyabanında ziyarət etdik. Allah onlara da qəni-qəni rəhmət eləsin. Leyla Səməndər, Xaqani Hüseynov, Heydər Həsənli, Misiya TV.